Rusiyanın əməkdar artisti Vladimir Maykovski adına Moskva Akademik Teatrın aktyoru Rəsmi Cəbrayılov 90 yaşında vəfat edib. Bu barədə teatrın Facebook səhifəsində məlumat verilib. Qeyd edək ki, Rəsmi Cəbrayılov 1932-ci il dekabrın 8-də Rusiyanın Dağıstan Respublikasının Qasımkənd rayonunda anadan olub. Rəsmi Cəbrayılov 1964-cü ildən Taganka teatrında çalışıb. 2002-ci ildə Vladimir Maykovski adına Moskva Akademik Teatrının truppasına daxil olub. Rəsmi Cəbrayılov 2019-cu ildə milli mədəniyyətin və incəsənətin inkişafındakı böyük xidmətlərinə və uzun illər səmərəli fəaliyyətinə görə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. O, Azərbaycan kinosunda 1001-ci qastrol, de ki, məni sevirsən. İşgüzar Səfər Nizami Bəyin Oğurlanması, Alman Klinikasına Şəxsi Səfər və Ölsəm Bağışla filmlərində maraqlı obrazlar yaradıb. Allah rəhmət eləsin.